Bakıda Tatarstan Prezidentinin iştirakı ilə Azərbaycan-Tatarstan Biznes Forumu keçirilir. Forumun işi barədə son məlumatları əməkdaşımız Nərmin Kərimdən alacaq. Salam Nərmin, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir olsun Aydın. Vurğuladığınız kimi Tatarstan Prezidenti Rüstəm Minixanov başçılıq etdiyi nümayəndə heyəti ilə birgə Azərbaycanda Bakıda rəsmi səfərdə də elə bu dəqiqələrdə də onun da iştirakı ilə Azərbaycan-Tatarstan Biznes Forumu həyata keçirilir. Tərəflər arasında əməkdaşlıq müzakirə edilir. Qeyd edim ki, məhz bu tədbirdən öncə ölkə başçısı İlham Əliyev də Tatarstan Prezidentini qəbul etmişdi. Azərbaycanda və Tatarstanda fəaliyyət göstərən sənaye zonalarının əməkdaşlığının önəmi vurğulanmışdı. Eyni zamanda KAMAZ markalı avtomobillərin Azərbaycanda yığımının istehsalının önəmi vurğulanmışdı ki, bu məqamda bir məlumatı qeyd eləmək istəyirəm ki, məhz 2015-ci ildə Gəncə avtomobil zavodunda KAMAZ markalı avtomobillərin yığımının həyata keçirilməsi üçün müqavilə imzalanmışdı ki, elə bu günlərdə də həmin istehsal prosesi davam etdirilir, amma yenilik bundan ibarətdir ki, məhz Cəbrayılda fəaliyyət göstərəcək Araz Vadisi İqtisadi Zonasında KAMAZ markalı avtomobillərin yığım prosesi, daha doğrusu servis xidməti fəaliyyət göstərəcək ki, məhz ötən ay təməli ölkə başçısı İlham Əliyevin iştirakı ilə atılmışdı. Vurğuladığım kimi bu dəqiqələrdə tərəflər arasında əməkdaşlıq, iqtisadi və ticari münasibətlər müzakirə edilir, yeni perspektivlər müzakirə edilir, amma gələn nəticələrlə bağlı İTV xəbərin növbəti buraxılışlarında daha ətraflı məlumat verəcəyik. Hələlik bizdən bu qədər və sözü təkrar sötürürük. Təşəkkür edirik Nərmin ətraflı məlumata görə.